Mən Azərbaycan vətəndaşı Hüseyin Əvəqqan Bayramoğlu. Bütün dünya alimlərinə müraciət edirəm. Mən zəlzələnin nə vaxt, nə zaman baş verəcəyini öz əlim ümumisi kimi bilirəm. Bunun üçün mən dünya xallarının alimlərinə və yaxud da liderlərinə müraciət edirəm ki, xahiş edirəm mənim briefing vasitəsilə dindirəsiniz və öz sözümü deyim. Bu nədir, nə deyil. Xahiş edirəm kömək eləsiniz. Zəlzələ düzdür. Elə can alıcı bir vahimədir ki, ondan qurtulmaq mümkün deyil. Amma biz xalqları 3 gün əvvəlcədən xilas edə bilərik. Batmamış əşyaları gizlədə bilərik. Aptekləri, mağazaları, hər şeyi, mal qaradı, filandı, bəhməndi, əhaliyyə ziyan olmasın. Yıxılan, qırılan evlər olsun, dağılan. Amma insan itkisi olmasın. O nöqtəyi nəzərdən mən sizdən xahiş edirəm. Mənim nömrəm var. Bu nömrə əsasında mənlə əlaqə saxlayın. Bəli, o necə deyərlər? Mənim bütün işlərimi elmi dildə dinləsinlər və müəyyən eləsinlər. Çünki bugünkü gün mən əziyyət çəkirəm. Teleskop vasitəsilə ancaq bunu apredilt eləmək olar, əyan eləmək olar. Mənim teleskopum yoxdur. Yanlışım olur 4 saat, 5 saat, 2 saat, 3 saat. Yanlışım olur. Amma o nöqtəni dəqiq deyə bilirəm. Çox sağ olun. Dinləndiyinizə görə çox sağ olun.